2020-ci il bir çox hadisələrlə yaddaşlarda qaldı. İlin sonuna sayılı günlər qalmışkən, artıq daha nə baş verə bilər ki deyirsinizsə, siz yanılırsınız. Çünki İsrailin son günlərdə yad planetlilərlə bağlı səsləndirdiyi fikirlər dünya gündəmini silkələdi. İsrailin yad planetlilər haqqında səsləndirdiyi fikirlər nə anlama gəlir? Yoxsa yad planetlilər dünyaya gəlməyə mi hazırlaşır? Bugünkü videomuzda bu suallara cavab tapmağa çalışacağıq. İllərdir ki, yad planetlilərin varlığı haqqında düşünürük. Göy üzündə gördüyümüz bütün qəribə cisimləri onlara yozduq. Onları həmişə yer üzündə tapılan maraqlı tapıntılarda araşdırmışıq. Əksəriyyətimizdə yad planetlilərə qarşı qorxu və simpatiya var. Görəsən, onlar həqiqətən mövcuddurlarmı? İllərdir bu suala cavab tapmağa çalışarkən, son günlərdə İsrail Kosmik Proqramının profesoru Haim Eşedin səsləndirdiyi qəribə açıqlamalarda bir çox insanları çaşbaş salıb. Belə ki, o bildirib ki, insanlıq buna hazır olmadığı üçün yad planetlilər hələ burada olduqlarının sir kimi saxlanılmasını istəyirlər. Trump onların burada olduqlarını deməyin astanasında idi. Ancaq Galaktika Federasiyasından gələn yad planetlilər, gözləyin, hər şey sakitləşsin, dedi. Profesorun sözlərinə görə, ABŞ hökuməti ilə yad planetlilər arasında bir razılaşma var. Belə ki, onlar təcrübələr aparmaq üçün müqavilə imzalayıblar. Kainatın yaradıldığı maddəni araşdırır və anlamağa çalışırlar. Köməkçi olaraq isə yer üzərindəki insanlara, yəni bizə ehtiyac duyurlar. Onların Marsda yeraltı bazası var və yad planetlilərlə yanaşı Amerika astronautları da oradadırlar. Yad planetlilər haqqında yüzlərlə fərziyyə var. Yad planetlilərin var olduğuna inananlar qədər, yad planetlilərin böyük bir cəfəngiyyat olduğunu düşünən bir çox insanlar da var. İsrailin açıqlamalarını görüncə, axı bu vaxta kimi haradaydınız, axı nəyə görə indi belə bir açıqlama verdiniz? Bunları düşünərək insanların ağlında bir sual işarəsi yaranır. Profesor bu sualları da cavablandırıb, belə ki o vurğulayıb ki, bu barədə 5 il əvvəl danışsaydı, onu ruhi xəstə kimi xəstəxanaya yerləşdirə bilərdilər. İndi isə hər şey dəyişib. Artıq bütün dərəcə və mükafatlarımı almışam. Xaricdəki akademik dairələrdə hörmətim var deyə Eşed bildirib. Donald Trump'ın yad planetlilərlə gizlilik müqaviləsini pozma tələbindən sonra yad planetlilər onun tələbini rədd ediblər. Rədd etmələrinin səbəbi isə bizim onların varlığını başa düşəcək səviyyədə olmamağımızdır. Bu vəziyyət haqqında Eşid deyib ki, onlar bizim kütləvi şəkildə isteriya keçirməyimizi istəyirlər. Əvvəlcə onları bilib, tanımağımızı istəyirlər. Onlar bu zamana qədər gözləyirdilər ki, biz kosmos və kosmik gəmilər haqqında məlumatlanaq. Ancaq bu fikirlər heç də məntiqli deyil. Çünki güya biz yad planetlilərin gəmisinin nə olduğunu anlamalıymışıq. Bizdən əvvəl yer üzərində yaşayan yoxa çıxmış mədəniyyətlər, başqa bir planetdə yaşadığına inandığımız varlıqlar. Çoxumuz bu söz söhbətlərlə bağlı bir neçə fikrə sahibik. Bəziləri insan irqi xaricindəki bir irqin varlığını qətiyyətlə inkar edir, bəziləri isə bu böyük kainatda tək olmadığımıza inanır. Bəlkə elə buna görə də yad planetlilər haqlıdır. Vəziyyətə öyrəşməliyik və onlar haqqında daha çox məlumata sahib olmalıyıq. Koronavirus prosesi barədə düşünək. Fantastik filmlərdə izlədiyimiz və kitablarda oxuduğumuz epidemiyadan sonra yeni dünya reallaşmadı mı? Bəlkə də fərqində deyilik, amma istəməyərəkdən bütün həyatımızı dəyişdirmədikmi? Bir gün gerçək olacağına inanmadığımız epidemiyalar gerçək olmadı mı? Yaxşı bəs yad planetlilər də inanmaqdan qorxduğumuz gerçəklərdən biri olarsa? Əslində buna görə də mən profesorun zeyni sağlamlığına şübhə edənlərin əksinə olaraq, Eşidin açıqlamalarından sonra onun açıqlamalarının bir qədər doğruluğuna inanıram. Bəs siz bu haqda nə düşünürsünüz? Fikirlərinizi şərh bölməsində bildirə bilərsiniz. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənə dək.